uşaq qəbirstanlığı. Adından da görüldüyü kimi, burada yalnız uşaqlar dəfn olunub. Bu məzarlıq Sumqayıt-Bakı yolunun üstündə yerləşən Sumqayıt şəhər qəbirstanlığının yanındadır. Qəbirstanlığın yaranma tarixi isə təxminən 30 il əvvələ söykənir. Belə ki, 80-ci illərin sonu və 90-cı illərin əvvəllərində şəhərin ekoloji vəziyyəti ilə bağlı ölü doğulan uşaqların sayı artmış, ha belə şikəs və zəif doğulan uşaqların ölüm halları artmışdı. Həmin dövrdə doğulan uşaqların demək olar ki, 80%, 70% uşaqlar ana bətində olanda xəstə doğulurdu, ölü doğulurdu. Bu da Sumqayıt şəhər qəbrəstanında böyük bir qəbrəstana salmışdırdı. Bu hallar demək olar ki, Sumqayıt şəhərində Sovet Ağı dövründə olmuşdu. Həmin qəbirstanlığın yaranması zəruriyyəti meydana gəldi ki, bu mütləq yaranmalıdır. Çünki uşaq ölümləri həddindən artıq çox idi. Xəstə uşaqlar, şikəst uşaqlar, yarımçıq doğuşlar vaxtından qabaq, belə hallar çox olurdu. Məhz bundan sonra bura uşaq qəbirstanlığı adı verilib. Ölkədə yeganə belə məzarlıqdır. Baxmayaraq ki, qəbirstanlıq 30 il əvvəl körpələrin kütləvi ölümü zərurətindən yaranıb, amma indi də dünyasını dəyişən az yaşlıları burada dəfn edənlər də var. O müddət ərzində qəbirstan salınması bizim gözlərimin qarşısında olmuşdu. Çox zəhərli maddələr əsasında o uşaqlar tələf olunurdu, qəbirstanlığa salmışdılar. İndiki dövrdə baxmayaraq, yenə həmin qəbirstanlığa yerində durub salınır. İndiki şəraitdə baxmıyor. Yenə dəfn olunur uşaqlar? Bəli, yenə dəfn olunur. Buradakı qəbirlərin əksəriyyəti sadə olsa da, fərqli seçilən qəbirlər də var. Həmin qəbirlər isə sonradan orada dəfn olunan uşaqlara aiddir. Şəhər sakinləri bildirirlər ki, hazırda dünyasını dəyişən uşaqların uşaq qəbirstanlığına dəfn edilməsi nadir hallarda olur. Əksər insanlar dünyasını dəyişən uşaqları qohum-əqrabalarının yanında dəfn edirlər. İlahiyyatçılar isə ayrıca uşaq qəbirstanlığının mövcudluğunu məqbul hesab etmir. Dini baxımdan qəbirstanlığın mövcudluğu, yəni dünyasını dəyişmiş şəxslər, istər böyük olsun, istər az yaşlı uşaq olsun və yaxud da qadın olsun, kişi olsun, fərq eləməz. Dünyasını dəyişmiş müsəlman şəxs müsəlman qəbirstanlığında dəfn olunmalıdır. Yəni dinimizdə az yaşlı uşaqlar üçün və yaxud da qadınlar üçün nəzərdə tutulmuş ayrıca qəbirstanlıq mövzusu dinimizdə belə bir mövzu yoxdur.